Azərbaycanın müstəqil xarici siyasəti, ölkəmizin beynəlxalq arenada nüfuzlu dövlətə çevrilməsi Ali Baş Komandan İlham Əliyevin apardığı siyasətin nəticəsidir. Dövlətimizin və xalqının maraqlarını ən ali məqsəd kimi görən və bütün qüvvəsini bu istiqamətə səfərbər edən İlham Əliyev tarixi qələbənin memarıdır. Şuşa şəhəri işğaldan azad edildi. İlham Əliyev tarixi şəxsiyyət olduğu üçün və biz də indi bir tarixi prosesdən keçdiyimiz üçün onu bir mənalı qiymətləndirmək, yəni daha doğrusu ətraflı tam qiymətləndirmək çətindir. Bunun üçün həmin tarixi proses keçilməlidir və bir qədər zaman keçməlidir, nisbətən uzaqdan baxmalıyıq, deyək ki, 20 il, 30 il, 40 il sonra daha yaxşı görünəcək ki, İlham Əliyev kimdir, nədir, necə bir liderdir. Amma bugün içində olduğumuz prosesin bizə görünən tərəflərini dəyərləndirərək qiymət verəsi olsaq, İlham Əliyev həqiqətən də bir tarixi figurdur. Azərbaycan xalqının, Azərbaycan dövlətçiliyinin tarixində həlledici rol oynayan bir figurdur. Və o, Azərbaycanın düzgün istiqamətə yönəldən və bu istiqamətdə getmək üçün lazım olan impulsları verən güclü bir tarixi şəxsiyyətdir. Artıq heç kim bizimlə ultimatum dili ilə danışmayacaq. 44 günlük vətən müharibəsində Ali Baş Komandan hərbi, siyasi, həmçinin beynəlxalq platformalarda Azərbaycanın haqq mübarizəsini bütün dünyaya çatdırdı. Güclü və müasir ordu quruculuğu nəticəsində torpaqlarımız işğaldan azad olundu. Mənim bir şərtim var idi, rədd ol, çıx get və o şərtə əməl edildi. Liderlər müxtəlif istiqamətlərdə olurlar. Məsələn, var diplomat liderlər. Tutaq ki, Churchill çox güclü diplomat idi. Amma Britaniyadakı daxili proseslərə baxanda gördük ki, o daxili siyasətdə o qədər də güclü bir figur deyil. Və yaxud Charles de Gaulle sərkərdə lider idi, çox güclü sərkərdə idi. Amma daxili proseslərdə görsən güclü, da lider kimi o qədər də güclü deyildi. Nəticədə məsələn tələbə hərəkatları ilə hakimiyyətdən getdi. Amma çox nadir insanlar olur ki, bunlar eyni zamanda həm güclü diplomatdılar, həm sərkərdədilər, həm də güclü siyasi liderdilər. Və İlham Əliyev bu üçünü özündə birləşdirə bildiyi üçün biz onun həm müharibə meydanında onun rəhbərliyi elədiyi ordunun necə uğur qazandığını gördük, həm Azərbaycanın diplomatiya meydanında eyni uğurla necə hücuma keçdiyini və qarşısındakı bütün sədləri yarıb vəziyyəti dəyişdiyini gördük, həm də bu ikisinin fonunda daxili siyasi vəziyyətin necə peşəkarlıqla idarə olunduğunu gördük və bu onu göstərir ki, hər üçünü İlham Əliyev özündə birləşdirməyi bacarıb. Və bu mənada Azərbaycan xalqının tarixi şansı o qədər yüksək gətirib ki, o qədər yüksək qiymətləndirilə bilər ki, çünki İlham Əliyev həm lider kimi çox güclü liderdir, xarizmatikdir, eyni zamanda funksional liderdir, islahatçı bir insandır, həm adətə, ənənəyə, mühafizəkarlıq, lazım olan həddə mühafizəkardır, yəni xalqın köklərinə bağlı bir insandır, eyni zamanda islahatçıdır, bu ikisini özündə bir araya gətirə bilir, həm çox güclü sərkərdədir, sərkərdə liderdir. Eyni zamanda dediyim kimi progressiv bir insandır və bütün bunlar ona imkan verir ki, Azərbaycan xalqının bugünü və gələcəyi üçün heç bir risk əmələ gətirmədən lazım olan impulsları xalqa versin və onu irəli aparsın. İlham Əliyev elə bil ki, xalqın ruhuna köklənib, o ruhu düzgün qəbul edib, onu dövlətçilik mexanizmlərinə əks elətdirən bir liderdir. İşğal altında olmuş Ağdam rayonunun torpaqlarını biz bir güllə atmadan azad etdik. Prezident İlham Əliyev sərkərdə məharəti ilə bir mərkəzdən bütün qərarları şəxsən özü verərək Azərbaycan ordusunu qələbəyə apardı. Ali Baş Komandan Azərbaycan ərazi bütövlüyünü bərpa edən lider kimi adını əbədi olaraq tarixə yazdırdı. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.